Tamam. Her vaxtınız xeyir olsun. Uca millətim, hörmətli xanımlar və bəylər, mən sizi Vidadi İskəndərli YouTube kanalında salamlayıram. Çalışacağım lokanik danışım. Sözsüz ki, bu günlərim bütün Azərbaycan türklərini və Azərbaycanlıları maraqlandıran bir mövzu var Dağlıq Qarabağda. Azərbaycan dövlətinin ərazi bütövlüyünün, suverenliyinin bərpa edilməsi və s. Dünən mən 3 oktyabrda çıxış etdim rus dilində və təxminən 1 saat 20 dəqiqə ərzində bütün öz fikirlərimi bu barədə paylaşdım. Ermənilərə mesajımı göndərdim, o cümlədən də diktator, kriminal rejimin banda rəhbəri İlham Əliyevə öz mesajlarımı göndərdim. Bu günlərim, yəni mənim qısa müraciətim xalqa ondan ibarətdir ki, Dağlıq Qarabağda Azərbaycan hakimiyyətinin və Azərbaycan dövlətinin dövlət sərhədlərini və suverenliyini bərpa edilməsi bu müsbət haldır. Və mən inanmıram ki, yer üzündə elə bir Azərbaycanlı, elə bir Azərbaycan türkü, elə bir türk olmasın ki, bu məsələyə müsbət yanaşmasın. Bəli, bu faktdır. Biz indi danışmayacağıq ki, hansı səbəbdən, niyə? Bu, heç bir Azərbaycanlını, o zaman məni maraqlandırmır. Çünki biz illərdir bu barədə danışırdıq ki, Dağlıq Qarabağda Azərbaycan Respublikasının suverenliyi bərpa edilməsidir. Məqsədlərimizdən biri budur. Və Azərbaycan hakimiyyəti Azərbaycanda bu kriminal rejim, bu şərəf və ləyaqəti olmayan İlham Əliyev bəhanə gətirirdi müxalifətçiləri həbs etməklə və Azərbaycanda demokratiyanı boğmaqla izah edirdi ki, boğmağının səbəbini izah edirdi ki, Azərbaycanın böyük dərdi var. Heydər Əliyev də belə olubdur, dədəsi Şərəfsiz də belə olubdur. Və Azərbaycanın Dağlıq Qarabağ üçün bir problemi var və s. İndən belə görək nə bəhanə edəcəklər. Milli Məclisdə şərəf və ləyaqəti, qeyrəti olmayan, namusu olmayan siyasi faşə Qüdrət Həsənqulunun çıxışına baxdım. Təsadüfən qarşıma çıxdı, mən baxan deyil idim, dedim görüm nə deyir bu və müraciət edir orada, qanuna dəyişiklikdə edilməlidir və bildirir ki, bu günlərim Azərbaycan polisindən insanlar maaşın az olduğu üçün polis orqanlarını tərk edirlər, polisdə çox az maaş var, ona görə demək olar ki, polis orqanlarında çoxu vakant yer əmələ gəlmişdir, insanlar polisi tərk edirlər və s. Bilirsiniz, mən çox gözəl bilirəm ki, Vilayət Eyvazov bu şərəfsizlə, düzdür, onlar ikisi də Yezidi kürdləridir, Qafan kürdləridir. Ancaq Naxçıvanın Culfaranın Əbrəmnus kəndində hər ikisi oradandırlar. Yəni, rəhmətlik Nadir Həsənquliyev, Qüdrət Həsənquliyevin qardaşı ilə Vilayət Eyvazovun çox gözəl münasibətləri olmuşdur və mən bilirəm ki, bu çıxış nəyə görə edildi? Birincisi, bu şərəfsiz, beqeyrət, namussuza demək istəyirəm ki, mən 20 ildən çox prokurorluq orqanlarında işləmişəm, onun yarısından çoxunu polisə nəzarət idarəsində işləmişəm. Çox gözəl bilirəm ki, Azərbaycanda Heydər Əliyev hakimiyyətə gələndən sonra da, hətta Sovetlər Birliyində də Heydər Əliyevin vaxtında da polis orqanlarına işə girmək üçün küllü miqdarda rüşvət verilməlidir. Bəli, küllü miqdarda rüşvət verilməlidir. Və mən Azərbaycanı tərk edəndə 2016-cı ildə polis orqanlarına daxil olmaq üçün, adicə post patrul xidmətinə daxil olmaq üçün 20 min dövlət yol polisinə qəbul olunması üçün sadə bir serjant 30 min dollar rüşvət verilirdi. Güya bunu bu Həsənqulu şərəfsiz istəmirəm onu belə deyək tam alçaldım, amma bir fakt deyim, özü də bilir ki,
Bu o kadar bilgiriyet namussuzdu ki, bunun hayat yoldaşını Kemalettin Heydarov, indi de məlumat verirler ki, kızını isə Kemalettin Heydarov'un oğlu saxlayır ve buna rəqmən Kemalettin Heydarov, Heydarlev'in göstərişiyle 2000-ci ildən etibaren bugünə qədər ona maliyyə dəstəyi verir ki, müxalifəti dağıtsın ve müəyyən bir hissədə buna nail oldu bütün Qərbi Azərbaycanlıları ve Kürtləri Azərbaycan Xalq Cəbhəsi Partiyasından maddə cəhətdən şirin etdirərək Xalq Cəbhəsi Partiyasını demək dağıtmağa müəyyən bir mənədə nail oldu. Siz Heydər Əliyevin şərəfsizliyinə və qeydətsizliyinə baxın. Kimsə deyir ki, Heydər Əliyev böyük şəxsiyyət olub və s. 2000-ci ildə bu şərəfsizlə hələ münasibət yaxşı idi. Deyir ki, Xalq Cəbhəsi Partiyası Əli Kərimdən demək, sədr olduğu partiyada bu mavin idi və 2000-ci ildə Heydər Əliyev bunu 3 dəfə deyir, məni qəbul etdi. İkisində İlham Əliyev də orada iştirak etdi və Heydər Əliyev tövsiyələrini verdi ki, sən Qərbi Azərbaycanlıları və Naxçıvanlıları Xalq Cəbhəsi Partiyasından uzaqlaşdırmalısan, sözsüz ki, maliyyə dəstəyi ilə və fikir verin, Heydər Əliyevə görün yolçunu, bir şərəf və qeyrəti, ailə namusu olmayan bir şərəfsizi İlham Əliyev, yəqin ki, sən mənə oxuyasın mesajımı. Dədəm görbəgör qəbul edir və deyir ki, müxalifəti dağıtmaq lazımdır. Sənin nə işin var? Sən eyni millətik, yəni heç kəsə sir deyil ki, Heydər Əliyevdə asimilasiya olunmuş Azərbaycanlıdır, onun milləti Yezidi Kürdüdür və Qudət Həsənquliyevi, belə deyək, partiya yaradır, Böyük Azərbaycan Xalq Cəbhəsi, Bütöv Azərbaycan Xalq Cəbhəsi və s. Və 3 dəfə görüşür və göstəriş verir ki, sənə maliyyə dəstək olacaq Kemalettin Heydarov və o Hasan Universitetin rektorudur və bugünə qədər artıq məndə olan məlumata görə demək, 23 il ərzində 20 milyondan çox heydərizm bu yolçunu, bu şərəfsizi, şərəfsizə maliyyə dəstək verib ki, demək, müxalifəti dağıtsın. Ancaq bilirsiniz ki, onun mənimlə etdiyi operasiya, yəni güya məni satın almaq məqsədilə Kemalettin Heydarovla görüşüb, İlham Əliyev aldadıb, küllü miqdarda rüşvət pul alıb, Kemalettin Heydarovu aldatdıqdan sonra yəqin ki, o missiyanı onun üzərindən götürdülər. Artıq bu Azərbaycan xalqının demək, məlumatı oldu bu barədə. Yəqin ki, son zamanlar eşitməmişəm ki, o siyasi fahişəlik etsin, amma buna baxmayaraq can bir qəlblə Heydərizmə qulluq edir. Belə Milli Məclisdə çıxış edir, deyir ki, polislər, güvə polis orqanlarından insanlar demək tərk edirlər polisi, çünki nə vacib azdır. Şərəfsiz, namussuz, beqirət. Azərbaycanda polis rejimidir. Və elə bir polis yoxdur ki, serjantı olsun, gündə ən aşağısı 50 manat, 100 manat evə aparması rüşvət yoluyla. Bunu bütün Azərbaycan bilir. İkincisi, bu şərəfsiz 4 dəfə Milli Məclisə qanunsuz deputat təyin edilib. 4 dəfə də prezidentliyə namizəd deyil. 1% toplamır. Və məqsədi də prezidentliyə namizəd olunan İlham Əliyevi müdafiə etməkdir. Bugün çıxış edir Milli Məclisdə, deyir ki, müxalifətin artıq son günləridir və İlham Əliyev əbədi prezident olmalıdır. Mən anlayıram, sən nə qədər şərəfsiz və beqiriyyətsən. Sənin həyat yolunu mən çox gözəl bilirəm. 7-8 evlad olmuşsunuz, bir qardaşın da ügöydü, anam bilmirəm, harada doğub, toyunda görmüşəm, demagog. Demək, deyirsən, çörəyə möhtac idik. Sovetlər Birliyində çörək tapırdıq yeməyə. Mən evlərində olmuşam Əbrəqin ustaların. Demək, kürsüs də yoxdur. Yertəni bir evdir, iki otaqlı. Təsəvvüzə gətirin ki, demək, 4 qardaş, Ulgey qardaşından və 5 bacıdır, neçə bacı, 2 otaqlı demək, evdə qalırdılar. Soyuq bir evdə və təzəhlə evlərini qızdırırdılar. Və indi isə bu şərəfsiz Azərbaycanda ən varlı bir oliqarxa çevrilib. Nədir?
əqidəsini satıb, şərəfini, rəyaqətini satıb, ailə qeyrətini satıb, uşaq qeyrətini satıb və s. Beləliklə, Milli Məclisdə çıxış edir, deyir ki, İlham Əliyev əbədi prezident olmalıdır. Mən Azərbaycan xalqına müəyyən bir mənada müraciət edirəm ki, sözsüz ki, Heydərizmin belə mirzələri, belə şərəfsizləri, hansılar ki, Heydər Əliyevin və İlham Əliyevin qılıncının altından keçiblər, bunlar Azərbaycan xalqını aldatmaqla məşğuldurlar ki, müxalifət lazım deyil. İndi sual verilir. Amerikada bəyəm Qarabağ var idi, Amerikada demokratlarla respublikaçılar artıq neçə yüz ildir bir-biri ilə müxalifətdədirlər, kəskin müxalifət. Vəxt da Almaniyanı götürün, vəxt da Fransanı götürün, hər hansı bir dövləti, Belarusiyanı götürün, hətta Ukraynanın bu günlərin savaş gedir Ukraynada, orada da müxalifət var. Ümumiyyətlə, hər bir özünü demokratik dövlət sayan bir qurumda müxalifət mütləq lazımdır. Müxalifətsiz ancaq Şimali Koreyadır. Sözsüz ki, Azərbaycanda 30 ildir Heydərizm müxalifəti məhv edir və s. İndi sual olunur. Dağlıq Qarabağda, mən yenə də qayıtmaq istəmirəm hansı səbəbdən və necə oldu ki, Azərbaycanda sözsüz ki, Putin böyük rol oldu, Paşinyanın böyük bir siyasi səhifi oldu və Azərbaycan gələdirim hakimiyyəti dövlət suverenliyini və ərazi bütövlüyünü təmin etdi və s. Bununla ancaq mən Azərbaycan xalqını təbrik edə bilərəm. Bəli, təbrik edə bilərəm, amma Azərbaycan xalqını, Azərbaycan ordusunu 16 min bugünə şəhid vermişik Dağlıq Qarabağda. Milyonlarla insanlar qaçqın düşmüşdü. Son döyüşdə, bu sentyabr ayının 19-unda bir günlük döyüşdə 250 cavan igidlərimizi itirdik. Görün, İlham Əliyev bir dəfə çıxış edib deyib ki, torpağı aldığınıza görə mən o şəhidlərin qarşısında baş əyirəm. Heç vaxt da deməz. Bir də deyim, Dağlıq Qarabağ məsələsi indi həll olundu. Hesab edək ki, həll olunacaqdır. Və BMT-nin sülhməramları da gəldi ora, nümayəndələr də gəldi və ermənilərə qarşı ermənilər bir birlik etmək istədilər. Erməni variantı ki, güya Kosovo variantı olsun, bunlar çıxsınlar orada və dünya onları geri qaytarsın və s. Və güya dövlət müstəqilliyini Qarabağı tanısınlar. Yox, bu böyük bir səhv edir. Ümumiyyətlə, mən yenə də deyirəm ki, ermənilərə dünən rus dilində demişəm ki, mən yer üzündə belə ağılsız millət, ağılsız siyasət görməmişəm mən. Mən belə geridə qalmış bir zəkalı bir insan görməmişəm və siyasətçi görməmişəm. Paşinyan bəyəm bilmirdi ki, Dağlıq Qarabağ və 7 rayonu ruslar işğal edib. Demokratiyanı bərqərar edəndə biz 92-ci ildə demokratiya, hüquqi dövlət quranda kim Azərbaycanda dövlət çevrilişindədir? Rusiya etdi. Kim Azərbaycan torpaqlarını Dağlıq Qarabağda və 7 şəhərimizi işğal etmişdir? Rusiya işğal etmişdir. Bizi demokratik dövlət qurmağa imkan vermədilər. Qiyam qaldırdırdı bu şərpaqulaq narkoman sürətin əli ilə və KGB generalı Yezidi Kürdi Heydər Əliyevin əli ilə. Və 93-cü ildən bugünə qədər Azərbaycanda bütün nə var müqəddəs, demokratik, nə var hamısı məhv edildi. Bir də deyim, Azərbaycanda hansı problem həll olunub? Dağlıq Qarabağ qoyduq qırağa, hansı problem? Dövlət əmlakını mənimsəyirlər, neftdən gələn 50 milyard pulu mənimsəyirlər bugünə, 450 milyard. Anlayırsınız mı bu nə? Maliyyəsidir. 450 milyardın 200 milyardını İlham Əliyevin ailəsi və paşiyevlər mənimsəyiblər. Azərbaycanda son 20 ildə, 30 ildə bunların Əliyevlərin idarə etdiyi bir vaxtda 10 mindən çox siyasi və vicdan məhbus olub. Azərbaycanı 5 milyon insan tərk edib. Son 5 ildə təkcə Avropaya 500 000 azərbaycanlı qaçaq düşüb. Məhz bu diktatura rejimindən Azərbaycanın genofonu məhv edilib. Azərbaycandan qaçan insanlar bir kəs çörək dalıcan Rusiya bazarlarına, Avropaya və s. qaçırlar. Bu deməkdir ki, Azərbaycanda milyonlarla bizim bacılarımız, evlatlarımız ailə qura bilməyəcəklər. Millətin genofonu məhv edilir.
Sonra Bəhəm hansısa demokratiya ne demekti? Xalqın hakimiyyəti demekti. Azərbaycanda bu müharibədən sonra mən millətə müraciət edirəm. Azərbaycanda indən belə 10 milyon xalq, 12 milyon Azərbaycan xalqının bu günləri demək sayıdır, 12 milyondur və 12 milyonu da müxalifəti və mübariz insanları çıxmaq şərti ilə Yezidi Kürdü olan İlham Əliyevin bayrağı altına keçiblər və onlar faktiki olaraq İlham Əliyevin girovuna, siyasətinin girovuna çevrilirlər və belə deyək, Heydər Əzimin qulu olublar. Mən bu yaxında çıxışımda dedim, bu Qüdrət Həsənqulu şərəfsizdir, Fazil Qəzəfər qızıdır, bu təzə əmələ gəlib mənim də türmədə atıb. Hayf, troll, mən arzu edərdim ki, sənin qardaşın yox, sən şəhid olaydın. Bəlkəm də Allah səni bağışlayırdı. Bu debil, savada olmayan, müharibəyə getməyən TikTok açmaq olmur. Ancaq özünü, demək, bunun ofisinə bax. Xalq Cəbhəsi Partiyasının 200 min üzvü var, ofisi yoxdur. Bunun qardaşıdır, özüdür, anasıdır, əhəddir, 5-6 nəfər üzvü var. Bunun ofisinə baxın, bunun başına baxın. Rauf Arifoğlu kimi, Tural Abbaslı kimi, Hafiz Sadiyev kimi, Çingiz Gəniyev kimi. Bunlar hamısı keçmişdə demək, müxalifətçi olublar. Siyavuş Novruzov kimi, Əli Əhsanov kimi, Əli Əhmədov kimi, Rəsul Quliyev kimi və s. Mən saya bilərəm, bunlar 100-də, 200-də. Bunlar kimi yaşamaqdansa, Əliyevin bir intim trəpkasına, cındırına çevrilməkdənsə, inanın Allaha, azad olub, Fransanın yox, Afrikanın, ən belə geridə qalmış bir dövlətinin padvalında qışqın kimi yaşamaq daha şərəfli və qeyrətlidir. Daha şərəfli. İnsan azad olmalıdır. Azad olmalıdır. Siz bir şeyi anlayın ki, nə qədər ki, İlham Əliyev hakimiyyətdədir, bizim bağlarımız xoşbəxtlik görməyəcək. Rüşvət, korrupsiya və s. bu dövlət siyasətidir. Dövlətin siyasətidir. 450 manat, 500 manat deyil polis maaş alır. Bəs həkimlər 250 manat alır. Müəllimlər 300 manat alır. Ha, şərəfsiz beyqiriyyət Qüdrət Həsənqulyev, sən müəllimlərdən niyə danışmadın? Sən həkimlərdən niyə danışmadın? Sən başqalarından niyə danışmadın ki, Azərbaycanda orta əmə haqqı 200 dollardır? Bundan niyə danışmadın? Sən niyə danışmadın ki, qazilərə 80 manat pul verirlər ayda? Sən niyə danışmadın ki, bir dəfəlik şəhidlərə 10 min cəmi pul ödənilir. Mən dedim, Avropada bir ördəyi qanunsuz öldürsən, 5 min avro cərimədir. 2 ördəyin pulun verir. Sən niyə məsələ qoymursan ki, Azərbaycandan gələn bu neft gəliri nə qədərdir? Kimlər onu mənimsəyir? Bəlkə də məndə taqsirdir ki, belə bir şərəfsizlərə bu Rauf İlhamoğludur, Arifoğlu qoyub adını və sairələridir. Belə deyək, bunlar kimi yaşamaqdansa inanın Allaha, namusla, qeyrətlə, qaçqın həyat yaşamaq Avropada daha üstün və şərəflidir. İlham Əliyev və dədəsi Heydər yüzlərlə başqa cür düşünəni, müxalifətçiləri, jurnalistləri terror edib, qətlə etiriblər. Bunu bağışlamaq olarmı? Mən sual edirəm sizə. 5 milyon insanın Azərbaycandan qaçmasını və milyonlarla qızlarımızın, evlatlarımızın, mən məcazi mənədə deyirəm evlatlarımızın və nə bilim qohumlarımızın, tanışlarımızın, milyonlarla cavanların ailə qura bilməməsi genofonun məhvi deyilmi? Sual edirəm mən xalqa. Sözsüz təbliğat indi elə gedəcək ki, İlham Əliyevdən bir böyük bir qəhrəman düzəldəcəklər. Bu qəhrəman dırnaq arası dəmir yumruq, arvadına da hərbi paltar geyindirib, debil gədəsinə də hərbi paltar geyindirib, şəkil çəkdirir. Sən arvadan döyüşübmü və yaxud da sən oğlun döyüşübmü və yaxud da sən döyüşmüsənmi? 1988-ci ildə yaxşı yadımdadır. Mən hələ Ukrayna prokurorluğunda işləyirdim. Qarabağda müharibə başlayanda mən gəlmişdim Azərbaycana, ərizə vermişdim müharibəyə, müharibədə iştirak etmək üçün. Onda İlham Əliyev də qaçdı, ümumiyyətlə kazino düşünüydü və çox pis bir şəraitdə yaşırdı Moskvada. Və bu günlərim Azərbaycanda diktatura yox, faşist bir rejim var. Yaxşı, sonda bir
Təklif irəli sürürəm İlham Əliyevə. Quba Dibadoğlunu tez-tez deyir hamı. Bəxtiyar Hacıyevi tez-tez hamı. Mən istəmirəm adlarını jurnalistlərin deyim. Hətta Avropa parlamentində bu iki şəxsin 230 vicdan məhbusu var. Bən Niyamettin bəyin Əhmədlinin, Əlzamin Salayevin, Talib Bağırzadənin və digərlərinin 230 belə deyək, siyasi və vicdan məhbuslarımız var. Bizim jurnalistlərimiz Avropada da, Amerikada da, məhz elə sosial şəbəkələrdə də Qubad bəydən danışırlar. Qubad bəy böyük şəxsiyyətdir, böyük insandır. Amma hesab edirəm ki, vicdan məhbusu və siyasi məhbus olanda digərlərinin maraqlarını tapdalamaq lazım deyil. Bugün Azərbaycanda 230 vicdan məhbusu var. Və məsələni şişirtmək, ancaq sosial şəbəkədə Qubad bəydən yazmaq bu düzgün yanaşma deyil. Yaxşı adımdadır mənim. İstəmirəm bu barədə danışım mən. Mən yenə deyirəm, Qubad Dibadoğlu mənim hörmət etdiyim siyasətçilərdən biridir. Mənim hörmətlə yanaşdığım bir insandır. Heç kim demir ki, Qubad Dibadoğlunun təbliğatını, azad olma təbliğatını aparmıyor. Amma hamınınkini aparmalıyıq. Hamınınkini aparmalıyıq. Çünki türmədə elə bir anlayış yoxdur. Sən kimsən, mən kiməm. Əqidə üstündə, demokratiya üstündə mücadilə aparıb, bu rejimlə dava aparıb, şava aparıb, bu günləri ondan da çox Xalq Cəbhəsi Partiyasının üzvləri türmədə deyək, adlarını heç kəs bilmir. Belə olmaz. Biz hamıya eyni cür yanaşmalıyıq. Sözsüz Qubad bəy böyük şəxsiyyətdir, onun həbsi daha çox maraqlandırır xarici və s. Beləliklə, əzizlərim, hər bir şeyə demək ki, yanaşanda bir fəlsəfi cəhətdən yanaşmaq lazımdır. Bir namuslu, bir qeyrətli insan kimi yanaşmaq lazımdır. Yaşayışdırmı bu günlərin İlham Əliyevə qulluq edən şərəfsizlər, namussuzlar, qeyrətsizlər rejimə qulluq edirlər, qanuna qulluq etmək lazımdır. İlçin Quliyev, Sərhəd Qoşunları, Vilayət Eyvazov, Kamran Əliyev və yaxud da Əli Nağiyev və yaxud da nə bilim o şərəfsiz Murtuzun oğlu Fuad Ələsgərov və digərləri icra başları danışanda ancaq deyirlər ki, İlham Əliyev müharibəni uddu, İlham Əliyevə qulluq etmək lazımdır. Demirlər ki, qanuna, konstitusiya qulluq etmək lazımdır. Konstitusiyada nə yazılıb? Azərbaycanın qanunlarında nə yazılıb? İnsan haqlarına baxsanız, bir 30 punkt var, yəni bənd var insan haqları, azad toplaşmaq hüququ var, azad rəqabət var, azad demək seçki keçirilməsi barədə insanların hüququ var, seçilib, seçilmək, parlamentə seçilmək hüququ var, 100 haqq ədalət var. Konstitusiyada biri icra olunur mu? Yox. Azərbaycanda nə yazılıb konstitusiyada? Azərbaycan hakimiyyətinin mənbəyi xalqdır. Bəli, İlham Əliyev, Mehriban Əliyev var. Paşeyevlər və klanlar, Ermənistandan gəlmiş bir qrup yezidlər. Onlar xalqın mənbəyidir mi? Yox. Beləliklə, əzizlərim, o kimlər ki, bu günlərin Mirzələr çıxış edir ki, daha bu xalifət lazımdır, Qarabağ aldıq, biz bəyəm dava edirdik, mən insan haqlarını müdafiə edirəm. Biz müdafiə edirdik ki, ancaq Qarabağa görə yox, Qarabağ problemlərin biridir. Problemlər odur ki, Azərbaycan nefti Əliyev ailəsi, Paşevlər ailəsi tərəfindən mənimsənilir. Azərbaycanda insan haqları pozulur, Azərbaycanda rüşvət və korrupsiya dövlət siyasətidir, Azərbaycanda iş yerləri açılmır, Azərbaycanda rəqabət yoxdur iqtisadi rəqabət. Ermənilərə söz verir ki, subsidiyalar verilsin və demək kredit verilsin güya ermənilərə. Ermənilərə söz verir ki, mən sizə demokratiya. İlham Əliyev söz verir ki, mən sizə demokratiya verəcəm. Birisinə qədər gülmüşəm. Necə olur ki, ermənilər gəlir Azərbaycana, Azərbaycanın bütün ərazilərində rejim, demək polis rejimidir. Ermənilər yaşayan yerdə, şəhərdə demokratiya olacaqdır. Özün-özünə allatma İlham Əliyev. Bunu ermənilər də yaxşı bilir. Bir sözlə, əzizlərim, mən sizə müraciət edirəm. Mübarizə davam edir və davam edəcəkdir. Davam edəcək ona qədər ki, İlham Əliyevin və dədəsi Heydərin törətdiyi
bu 50 ildə, 30 ildə cinayətləri o qədərdir ki, mən dünən rus dilində dedim, 100 illərlə vaxt lazımdır ki, onların cinayətini istintaq edəsən. Hər bir dəqiqə onlar cinayət törədir. Özü də xalqa qarşı cinayət törədirlər. İndi niyə inəyək? Bir Dağlıq Qarabağda bu və yaxud da digər səbəbdən sözsüz ki, Türkiyənin böyük rolu var. Rusiyanın, belə deyək, fit fətvası ilə və s. Bu günlərim Azərbaycanda dindarlar Allaha itayət edən 5000 insanlar narkotik ilə şərlənib türməyə basıbdır. Bəyən bu haqq verir ki, İlham Əliyevin belə deyək, şərəfsizləri, polislər və digər hüquq mühafizə orqanları insanları həbs edib arxasına butulka soxsunlar. Mən dəfələrlə xalqımdan özür istəyirəm. Statistikaya görə bu 20 il Heydər Əliyevin dövründə təxminən 7000 insanın Azərbaycan türkünün, talışının, tatının, ləzgisinin, avarının türmədə şərlənib tutulandan sonra əqidəsinə görə arxasına butulka soxublar. Bilirsiniz, mən sizə bir fakt deyəcəm. Sənin Saakaşviliyə böyük hürmətim var. Amma mən Gürcistanda olanda bir fakt eşitdim, dəhşətə gəldim. Bilirsiniz, Gürcülər Saakaşviliyə nəyi bağışlamırlar və niyə bağışlamırlar? O, demokratiya qrubu tarixə düşmüş bir insandır, Rusiyanı məhv edir. Bir Gürcü mənə dedi ki, bəh, Kadırova da aiddir bu. Kadırov da onu seçənlərə qarşı edib. Bəli, Kadırov da edib qadınlara və özür istəyən kişilərə qarşı. Gürcistanda Saakaşvilin dövründə repressiya o qədər güclü olub ki, gürcülərin də bəzilərini belə deyək, hətta cinayət törətmiş gürcülərin arxasına butulka soxurdular və bu günlərin gürcü xalqı Saakaşviliyə onu bağışlamır. Mən sual edirəm, sizlərə sual edirəm mən. Türmədə mən yatmışam, görmüşəm gözümlə necə insanları türmədə alçaldırlar, necə belə deyək, insan yerinə qoymurlar. Haqq, ədalət çöldə yoxdur, türmədə harada olsun haqq, ədalət. Beləliklə, bu günlərim yüzlərlə, minlərlə, on minlərlə qanunsuz insanlar həbs edilmişdir və onların hüquqları pozulubdur. Əmlakları əllərindən alıbdır, ataları, anaları zülüm çəkiblər. Mən özüm barəndə danışmaq istəmirəm. Sadəcə olaraq mən hesab edirəm ki, İlham Əliyev, atasına hökm oxunacaq İlham Əliyev törətdiyi cinayətlərə görə qanun qarşısında cavab verməlidir. Bu qanundur. O, şəxslərə qarşı yox, o, millətə qarşı, Azərbaycan xalqına qarşı genosid edib. Bu yaxında Amerika və Avropa siyasətçilərlə görüşdüm. Mən öz, demək, razılaşmadığımı Amerika siyasətçiləri və Avropa siyasətçilərlə razılaşmadım İlham Əliyevə qarşı erməni ilə siyasəti ilə əlaqədar sanksiya qəbul edilməsi. Soruşdular, niyə? Axı, sən ki, hüquq müdafiətçisin, ermənilərin hüquqları pozulub. Mən güldüm. Soruşdular, niyə gülürsən? Dedim, necə yanıb? 5 milyon Azərbaycanlının hüquqları tapdalanıb. Azərbaycanda 10 mindən çox 20 ildə siyasi dusta olub. İlham Əliyevə sanksiyanın qəbul edilməsi ilk öncə Azərbaycan xalqının qarşı törətdiyi cinayətlərə görə olmalıdır. Bəyəm ermənilər, belə deyək, şah bir millətlər, bəyəm Azərbaycan türkləri insan deyil, bəyəm Azərbaycanlılara qarşı, Azərbaycan türklərinə qarşı törətdiyi cinayətlər deyil. Niyə susurdunuz, niyə dinmirdiniz? İndi 5-6 dənə özür istəyirəm, dığa nəsə olub, İlham Əliyev güya onların hüquqlarını pozub. Mən İlham Əliyevin və Azərbaycan hakimiyyətinin Dağlıq Qarabağda yer etdiyi siyasəti dəstəkləyirəm və bəyənirəm. Bəli, dəstəkləyirəm, amma o demək deyir ki, biz və mən İlham Əliyevin törətdiyi cinayətləri, onun atasının törətdiyi cinayətləri biz unutmalıyıq. Yox, Heydər Əliyev dünyasını dəyişəndə, cəhənnəmə basılanda 20 milyard, bunu mən demirəm, Rusiya və xarici mətbuat yazmışdı, 20 milyard İlham Əliyevə demək pul qoyub getmişdi. İlham Əliyev isə bu son 20 ildə 170 milyarda yaxın Azərbaycan xalqının sərvətini talandırdılar. Sual, necə olur ki, bir yumurta oğrayana 5 il iş verirlər? 200 milyard Azərbaycan xalqının sərvətini talan edən demək insanı
ceza almamalıdır, sual verirəm sizə. Və yaxud da necə olur ki, belə deyək, yaxşı yadımdadır, Seymur bəy də demək, Xalq Cəbhəsinin üzvü, Rəsətətin üzvü, ona kimsə sataşmışdı, plastik bir butulkanı atmışdı, ona 7 il iş verdilər. 7 il iş verdilər. Necə olur ki, bu günləri Azərbaycana qarşı, Azərbaycan millətinə qarşı, Azərbaycan türklərinə qarşı döyülürlər, söylürlər, mitinglərdə, hər yerdə qanun yox, qeyvət yox, namus yox. Mən polislər nəzərdə tuturam. Hicablı qadınlarımızı döyürlər, söylürlər, analarımızı döyürlər, söylürlər, evlatlarımızı döyürlər, söylürlər, qəbirlərimizi təhqir edirlər. Bunu bağışlayaq mı İlham Əliyevə? Hər şeyi bağışlayaq mı İlham Əliyevə? Bu 20 ildə törətdiyi Azərbaycan türklərinə və digər millətlərə qarşı törətdikləri cinayətləri unudaq mı? Yox, əzizlərim. Yox, və bir də deyim, sonda bir təklifim var İlham Əliyevə. Mən heç də prezidentlik iddiasında olmamışam. Amma Dağlıq Qarabağda sözsüz ki, bu erməniləri, belə deyək, ermənilərə qarşı cəza tədbiri gördükdə və o separatçıların bəzilərini həbs etmək, Dağlıq Qarabağda Azərbaycan suverenliyini bərpa etmək sözsüz ki, müəyyən bir mənada İlham Əliyevin reytingini qaldırıbdır. Amma mən təklif edirəm. Mən İlham Əliyevə təklif edirəm ki, bir neçə ay keçsin, 5 ay, 6 ay necə qədər sizin keçsin, yəni 1 ili keçməsin. Prezident seçkisini prezident kimi istifa ver və bütün dünyanın demokratik cəmiyyətləri, Rusiyanın yox, demokratik institutları, demokratik təşkilatları, ATƏT-i, Amerikanın, kongresmenlərini bütün dünya gözündə, gözü qarşısında azad prezident seçkiləri keçir. Və mən də bu seçkilərdə iştirak etmək istəyirəm. Məqsədim Azərbaycanda prezident olmaq deyil, mən yenə deyirəm, mən dələduz döyürəm ki, cəmaata alladım ki, mən prezident olmaq istəyirəm. Yox, sadəcə olaraq mən İlham Əliyevə udussam, mən söz verirəm xalqımın qarşısında ki, mən Vidadi İskəndərli Azərbaycan türkü və milləti ilə fəxr edən, azadlıq uğrunda vuruşan, hər bir şeyini itirən, ata-anasının qəbrini itirən, dövlətini itirən, belə deyək, qohumlarını itirən, yaxın hər bir şeyini itirən, qaçqın həyatı keçən mən İlham Əliyevə qarşı ən radikal bir insan, söz verirəm ki, İlham Əliyevə udussam, sənə deyirəm ki, şərəfsiz İlham Əliyev, sənə udussam, sənin Yezidi Kürdü bayrağın altından keçib, mən sənin, belə deyək, qurduğum bu quruluşun heydərizmin qulu olmağa hazıram. Amma azad seçki elan edir. Və ikincisi, azad parlament seçkiləri keçirdi. Əgər o 125 biqiriyyət, namussuz biqiriyyətlər, şərəfsizlər, alçaqların biri deyirəm, deputat seçilsə, təkrarən mən yenə də sənin bayrağın altından keçirməyə hazıram. Əzlərim, baxın, kim Vidadi İskəndərli YouTube kanalında üzv olmayıb olsunlar, paylaşın və bir daha sizlərə müraciət edirəm. Heç də anlamayın, başa düşməyin ki, heydərizmin maşını bu dəqiqə işləyir ki, Heydərliyev, İlham Əliyev böyük bir şəxsiyyətdir, nə bilim nədir, İlham Əliyev zibildir, gədadır, biqiriyyətdir, cinayətkardır. Bu adam ailəsinin qeyrətini qoruya bilmir, o millətin qeyrətini heç vaxt qoruya bilməz. Öpürəm, bağrıma basıram. Dünənki rus dilində çıxışıma kim rus dilində bilirsə baxsın. Mən İlham Əliyev gəldi gedərdi. Mən Azərbaycan dövlətçiliyindən danışıram və millətimin xoşbəxtliyini istəyirəm. Bunun üçün hər şeyimi itirmişəm və gələcəkdə şəhid olmağa hazıram ki, tək Azərbaycanda demokratik cəmiyyət qurulsun. Sağ olun.